Sualda soruşulur, qadın öz ərindən hara getdiyi, nə etdiyi və s. hər bir şeyi hesabat etməyi, hər bir şeyi soruşmağı doğrudurmu? Və əgər soruşarsa, kişi ona bu suallarına cavab verməlidirmi? Bu mənada sual soruşulur. Hər kəs bilməlidir ki, Allah Subhanahu taala onu yaradıb və onun üzərinə vəzifələr qoyub. Necə hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hər biriniz məsulsunuz və hər biriniz məsul olduğunuz işdən sorumlusunuz. Və həmin hədisdə keçir ki, qadın ev işlərindən, evdə olan kişinin əşyalarından sorumludur. Qadın ərinin hara gidib nə etməyindən sorumlu deyil. Düzdür, əgər kişi doğru olmayan bir yol tutubsa və yaxud da bir məsləhət edirsə, ailə içində məsləhət olar, nəsihətləşmək olar. Hətta qadın kişiyə xəta edəndə xətasını deyib onu doğru yönəldə bilər. Lakin hər nə etdiyini hamısını soruşmaq, hamısını hesabata almaq və sonra nə üçün, niyə etdin, doğru deyil. Əslində burada bir çox məsələ var ki, kişinin gizlətsə daha yaxşıdır, bu qadın üçün daha xeyirlidir. Çünki Allah Subhanahu taala qadını zərif, incə yaradıb. O çox məlumatlı, çox yüklərin altına girərsə fitnəyə, fəsada düşər. Kişi eyni vaxtda bir çox işləri, məsələn, əziyyətini çəkə bilir. Lakin Allah taala qadını incə yaradıb, zərif yaradıb. Qadın öz üzərinə düşən məsuliyyəti lazımınca yerinə yetirsə cənnəti girməyinə kifayətdir. Lakin özünü daha geniş problemlere salarsa, fikrini, zikrini daha çok işlere yayarsa, olabilsin ki özünün bu yolunu çetinleştirsin. Ve hemçinin kişinin gördüğü işlerden, qadına naməhrəm olan insanlarla görüşler var. Onlarla deyək ki, müəyyən iş söhbətləri var, onlarla müəyyən digər. Yəni bunların hamısını qadının öyrənməyində onun üçün başqa fitnə fəsad var ki, artıq naməhrəm insanları axtarıb araşdırma zorunda qalar. Və s. yəni çox fəsadlar çəkmək olar. Lakin kişinin öz məsuliyyəti var, qadının öz məsuliyyəti var. Hər kəs məsul olduğu işdən sorumludur və lazım olan həddən insan aşarsa, dərinə gedərsə, mütləq başqa problemlərlə rastlaşar. Allah Subhanahu Quranda buyurur: "Ey iman gətirənlər, o şey barəsində soruşmayın ki, o sizə bəyan olsa sizin üçün daha pis olar." Yəni insan gərək özünə aid olmayan məsələlərə qarışmasın. Həmçinin hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, insanın gözəl İslamından ki, ona aid olmayan işləri tərk etsin. İnsan özünə aid olmayan işlərə qarışarsa, özünü əlavə işlərlə yükləmiş olar. Hansı ki, hər kəsin lazım qədər də işi var.